Golanews.com saytı xəbər verir ki, İran radio və televiziya korporasiyası xəbər agentliyinin rəhbəri Mehrdad Seyid Mehdi öz Twitter hesabında bəzi həmkarlarının COVID-19-a tutulduğunu elan edib. "Əməkdaşlarım daha çox ümumi seçki yorğunluğundan narahat olmayaraq koronavirusun ön cəbhəsində idilər. Dəfələrlə təhlükəli yerlərdə işləmişlər. İri bəmkadaşlarımdan koronavirusa yolxan 19 həmkarımıza təcili şəfa diləyirəm", - deyə Mehrdad Seyid Mehdi qeyd edib. Qeydicə keçəndə ortaya çıxan COVID-19 ilk olaraq 19 fevralda İranda kom şəhərində aşkarlanıb. Sonra isə bütün ölkədə yayılıb. İranın Səhiyyə Nazirliyi COVID-19 səbəbi ilə həyat itkisinin 1812-yə qədər artdığını və yoluxma hallarının 23049 olduğunu açıqlayıb.